hər uğurumuz, hər hansısa bir xeyirli işə imza atmamız, yeni reallıqları getdikcə həyata keçirməyimiz qarşı tərəfdə qıcıq doğurur və təbii ki, bunun nəticəsində nə olur? Təxribatlara əl atmağa başlayırlar. Dünən də eyni hadisə baş verdi. Deməli, iyulun 19-u saat 23:40 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vedi rayonunun Arazdəyən kəndi yaxınında yerləşən mövqelərindən Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini müxtəlif çaplı silahlardan atəşə tutublar. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Nəticədə Azərbaycan ordusunun hərbi qulluqçusu baş leytinant Bədəli Ramal Bəhlul oğlu ayağından yaralanıb. Yaralıya ilkin, təbii ki, tibbi yardım göstərilib və o tibb müəssisəsinə təxliyə olunub. Cavab atəşi ilə qarşı tərəf susturulub. Hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.